Üzr istəyirəm. Mən onu vurulamaq istəyirəm ki, yəni hər kəs 2020-ci ilin 9 noyabr tarixli sənədin mətni ilə tanış olan zələn şəxs bilir ki, bu bəyanatda yalnız bir dəfə dəhli sözü istifadə olunur. Bu kontekstdə bu sözün xüsusi mənası var. Bu Laçın dəhlizindən söhbət gedir. Mən təkrar edirəm ki, o bu üç tərəfli bəyanata görə bu dəhliz Rusiya Federasiyasına nəzarət altında olmalıdır və Dağlıq Qarabağ və Ermənistan arasında əlaqəni təmin etməlidir. Amma təəssüflə qeyd etməliyəm ki, qeyri-qanuni olaraq Rusiya zülmələrinin olduğu yerdə Azərbaycan bu dəhlizi bloklayıbdır. O biri tərəfdən isə mən onu da təsdiqləmək istəyirəm ki, Ermənistan və Azərbaycan razılığa gəliblər ki, qarşılıqlı olaraq bir-birinin ərazi bütövlüyünü tanısınlar və bunun əsasında biz deyə bilərik ki, biz çox yaxşı irəliləyirik və bununla da biz münasibətlərimizin tənzimlənməsi istiqamətində yaxşı irəliləmişik, irəliləməkdəyik və bu kontekstdə yenə də onu vurgulamaq istəyirəm ki, Dağlıq Qarabağda yaşayanların hüquq və təhlükəsizliyin təmin edilməsi qeyd olunmalıdır beynəlxalq mexanizmlər çərçivəsində və ümidvaram ki, tez bir zamanda normal, yəni Bakı və Stepanakert arasında normal, konstruktiv dialog başlayacaqdır. Çoxsa, yenə də özür istəyirəm, yenə də baş nazirinin sözlərində ittiham səsləndi. Amma fikir verdinizsə, mən öz çıxışımda replika zamanı heç vaxt heç bir ittiham sözündən istifadə etməmişdim. Amma bunu mən belə qoya bilmərəm. Ona görə ki, onu da başa düşürəm ki, biz diskusiyanı biraz başqa istiqamətə aparırıq. Mənim ki, hamı üçün belə maraqlı olsun. Amma imkan verin deyim ki, Azərbaycan heç bir dəhlizi bloklamayıb da. Laçın Xankəndi yoluna gəldikdə o açıqdır. Ermənistan-Azərbaycan sərhədində, hansını ki siz tanıyırsınız, sərhəd keçid beynəlxalq normalara uyğun olaraq bu sərhəd keçidi təşkil olunubdur və o da Rusiya sülhənalı kontingentinin postuna yaxın olan bir yerdə yerləşibdir və bu sərhəd keçid məntəqəsi vasitəsilə Ermənistan millətli olan Azərbaycan vətəndaşları rahatlıqla Ermənistan istiqamətində keçə bilirlər. Heç bir maniyyə törədilmir, maniyyə yaradılmır. Eyni zamanda bu qırmızı xaç vasitəsilə nəql olunan xəstələrdir, Xankəndi şəhərindən təcili yardım avtomobillərinin də qarşısını alınmır. Hər bir normal insan bunu görə bilər və düşünmürəm ki, bu tribunadan əsassız ittihamları ifadə etmək üçün istifadə etmək lazımdır. Amma dəhlizə gəldikdə o Zəngəzur dəhlizini ki, mən dedim. Əgər diqqətlə qulaq asaydınız mənim çıxışıma, mən dedim ki, Azərbaycan Zəngəzur dəhlizinin təşəbbüskarı olmuşdur. Bu bizim hüququmuz. Nəyin təşəbbüskarı İstəyirik, onun da təşəbbüskarı oluruq və biz düşünürük ki, bu ağla batandır və bu söz gəlmişkən Rusiya Federasiyası və bu prosesə, yəni Ermənistan-Azərbaycan arasında olan münasibətlərin tənzimlənməsində məşğul olan tüm tərəflər bunu dəstəkləyir.